Şəhər şəhərin tarixi abidələrindən bu dəfə Seyid Yahya Bakuvinin türbəsindən danışılacaq. 15-ci əsrə aid olan türbə barədə maraqlı məlumatlar. Keçmişdə abidə ətrafında hansı ayinlər yerinə yetirilirdi? Az sonra. Ümumiyyətlə, dünyada sufi elminin, sufi fikirlərinin, ideyalarının yayılmasında Azərbaycan sufi alimlərinin çox böyük rolu olub ki, bunlardan biri də Seyid Yahya Bakuvidir. Və əgər biz heç uzağa getməsək, İçəri şəhərin Şirvanşahlar Sarayında onun türbəsini ziyarət etsək, təbii ki, bu bizə artıq sövq edəcək bir açıq onun barəsində maraqlı fikirləri soruşaq, maraqlanaq, öyrənək. Çünki mənim məlumatıma görə dünyada mövcud olan irfan dünyasının nümayəndələri məhz Azərbaycana gələrək Seyid Yahya Bakuvi ilə məxsusi olaraq görüşüblər. Çox qədər çəkili bir figur olub öz dövrünün və bəzən biz içəri şəhərdə elə türbələrin, elə tarixi abidələrin, mədəni irsimizin yanından keçirik ki, heç bilmirik onun tarixi hansı illərə gedib çıxa bilir və yaxud həmin şəxsiyyətin həyatında hansı parlaq səhifələr var. Bax, hal-hazırda haqqında həmkarımın söhbət açdığı, bax, bu türbə ilə bağlı hazırlanmış bizim ənənəvi artıq rubrikamızda içəri şəhərlə bağlı maraqlı məqamları sizə çatdırıq. Gəlin, izləyək. Seyid Yahya Bakuvi türbəsi 15-ci əsrə aiddir. Xalq arasında dərviş türbəsi kimi də tanınır. Seyid Yahya Bakuvi 1-ci Şirvanşah Xəlilullahın dövründə yaşamış saray alimi olmuşdu. Məqbərə yerüstü və yeraltı hissədən ibarətdir. Bu türbə Seyid Yahyanın vəfatından sonra onun fəaliyyət göstərdiyi Keyqubad məscidinin, xanəgahının yanında inşa olunub. Türbə iki hissədən ibarətdir. Birincisi onun sərdabə hissəsidir. Şeyx özü orada dəfin olunub. Onun qəbrüstü abidəsi də orada olub. Və ikinci hissə isə insanların bu türbəni ziyarət eləyərkən, yerüstü hissədir, orada dua etməsi üçün olan yerdir. Üst hissə nisbətən böyükdür və aşağı ilə müqayisədə daha yaxşı işıqlandırılıb. Abidənin yuxarı hissəsində dini ayinlər yerinə yetirilərdi. Aşağı hissədə isə Seyid Yahya Bakuvinin məzarı yerləşir. Türbənin sərdabə hissəsi təmizlənərkən arxeologlar orada 13 skeletin olduğunu müəyyən ediblər ki, onlardan birisi Seyid Yahya Şirvaniyə aid olmuşdur. Təəssüf ki, o vaxtı bu ilə bağlı hər hansı bir analiz və yəni götürülməmişdir. Ona görə də biz bu haqda məlumatsızıq. Amma biz bilirik ki, bütün yazılı mənbələrdən, bu Şirvanşahlar Sarayı ilə bağlı qaynaqlardan Seyid Yahya Şirvaninin türbəsi buradır. Seyid Yahya Bakuvi hicri təqvimi ilə 8-ci əsrdə Şamaxıda dünyaya göz açıb. O fəlsəfəni, tarix, astronomiya, təbabət və riyaziyyatı gözəl bilib. Yaxın şərqdə o minlərlə ardıcılı olmuş alimin elmi əsərləri hazırda dünya kitabxana və muzeylərini bəziyir. Seyid Yahya Bakuvi əsasən ərəb dilində yazıb. Seyid Yahya Şirvaninin 40 illik fəaliyyəti dövründə onun yanına dünyanın müxtəlif şəhərlərindən, yerlərindən 10 mindən çox tələbə gəlib, yəni bu gördüyümüz kiçik sövmədə, xanəgahda o 10 minlərlə insanlara dərs verib, onların bəziləri hətta diplom da alıblar və o diplom əsasında, icazənamə əsasında bir çox yerlərdə fəaliyyət göstəriblər. Alim Bakıya köçdükdən sonra burada bilikli, savadlı şəxsiyyətlərdən olmuş, elmi, sənəti yüksək qiymətləndirmiş Şirvanşah 1-ci Xəlilullah tərəfindən saraya dəvət alıb. Bakuvi sufizmin Xəlvətiyyə təriqətinin ikinci piri, yaradçısı olub. Bu təriqətin duasını Virdi Əl-Səttarı da Seyid Yahya yazıb. Ərəb dilindən tərcümədə Vird dua, Səttar isə örtən, gizlədən mənasını verir. Xəlvətiyyə təriqətinin adı Xəlvəti, gizli duanın adından yaranıb. Günlar İlqar qızı Vahid Zalov, Teleseher.